Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, artıq kiçik paketimiz əlimizdədir. Burada 10 ədəd avtomobil aksesuarı silikondan tutqac olmalıdır. Açıq görək bu tutqaclar hansı vəziyyətdə, hansı keyfiyyətdədir. Qeyd edeyim ki, malların linkini videonun aşağısında qeyd etmişəm və istəsəniz bu linkdən keçir edib ala bilərsiniz. Hələ görək mallar hansı vəziyyətdədir. Avtomobillərdə adətən əşyaların sağa-sola dağılmaması üçün istifadə olunur bu silikonlar. Bu 1, bu 2, eyni rənglə 2 ədəd, 3, 4, 5, 6, 7, gördüyünüz kimi hər rəngdən 2 ədəd verilib, 8, 9 və 10. İndi yoxlayaq, görək bunların keyfiyyəti nə dərəcədədir. Səthi yapışqan halındadır. Daha doğrusu buna yapışqan vurulmayıb, özü sadəcə olaraq bu cürdür və qayçını gördüyünüz kimi saxladı. İndi gəlin, yoxlayaq, görək telefonu necə saxlaya bilir ya yox. Budur, telefonu da rahat, asanlıqla saxlayır. İndi şüşədə necə saxlaya bilməyini yoxlayaq. Vertikal vəziyyətdə şüşəyə asanlıqla yapışdı. Telefonu cəhd edək yoxlayaq. Budur, telefonu da rahat saxladı. Beləliklə, avtomobildə əşyaların dağılmamasını təmin etmək mümkün olacaq. Çox yaxşı. Sağ olun, Allah amanında.